Hər vaxtınız xeyir olsun, əziz dostlar. Salamlayıram sizi. Azərbaycan TV yenidən efirdədir. Əziz dostlar, bildiyiniz kimi, bu yaxınlarda Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev həm Sumqayıt şəhərinin 70 illik, həm də Bakı Dövlət Universitetinin 100 illik yubiley mərasimlərində çıxışı zamanı Azərbaycan Respublikasının müstəqillik ərəfəsində və müstəqillik illərinin ilk vaxtlarında baş verən proseslərə bir daha işıq tutdu. Cənab Prezident həmin dövrlə bağlı, həmin illərdə Azərbaycanda hakimiyyətdə olmuş şəxslərlə əlaqədar tarixi faktları bir daha ictimaiyyətimizin diqqətinə çatdırdı. Hətta Cənab Prezident bir məqamı xüsusilə qeyd etdi ki, bu faktları Azərbaycan gəncləri daha dəqiq bilməlidirlər. Çünki bugün müəyyən qüvvələr var ki, Azərbaycan gəncliyini öz dövlətinə və xalqına qarşı çıxmaq üçün ideoloji olaraq silahlandırır və bunu tarixi saxlaşdırmaqla həyata keçirir. Yəni, bugün Azərbaycanda Azərbaycan Xalq Cəbhəsi partiyası kimi, Milli Şura kimi ölkəmizdən kənarda Cəmil Həsənli, Sevinc Osman qızı, Qənimət Zahid, onların işlətdikləri Osman qızı, Azərbaycan Saadı, YouTube televiziyaları kimi resurslar var ki, Azərbaycan tarixini saxtalaşdırır və müxtəlif yalanlarla gənclərimizin beynini zəhərləyirlər. Və əlbəttə ki, bütün bunların da məqsədi ondan ibarətdir ki, hətta bugün müstəqilliyimizlə həmyaşıd olan gənclərimizi belə həmin illərdə baş verən proseslərin və hadisələrin mahiyyətindən bixəbər tutmaqla onların beyinlərini zəhərləmək və Azərbaycan dövlətinə, xalqına qarşı qoymaqdır. Məhz Cənab Prezidentin qarşıya qoyduğu bu vəzifədən çıxış edərək, çalışacağım ki, silsilə olaraq Əli Kərimli kimi, Cəmil Həsənli kimi onların etdiyi çıxışları ifşa edim, onların yalanlarını faktlarla sübuta yetirim. Ona görə də başlayaq. YouTube kanallarında canlı efirlərdə, eləcə də Facebook səhifəsində müxtəlif yalanlar uydurur. Şəkillər paylaşır ki, hər kəs elə başa düşsün ki, Əli Kərimli Dağlıq Qarabağda döyüşmüş bir qazidir. Amma əziz dostlar, bu heç bir halda düzgün olmayan bir məlumatdır. Sadəcə olaraq Azərbaycan Xalq Cəbhəsi Partiyasının trolları və Əli Kərimli tərəfindən uydurulmuş bir saxta yalan məlumatdır ki, Əli Kərimli bununla özünə xalq qazanmağa çalışır. Onun özünü Qarabağda döyüşmüş birisi kimi qələmə verməsini ifşa edən faktlar mövcuddur və mən onları sizinlə bölüşəcəm ki, siz bir daha Əli Kərimlinin yalanları haqqında məlumatlı olasınız. Bilirsiniz ki, 1987-ci ildən başlayaraq ermənilər Sovet İttifaqında baş vermiş belə deyək, özbaşınalıqlardan, mərkəzi hakimiyyətin zəifləməsindən istifadə edərək Dağlıq Qarabağa olan ideyalarını artıq reallaşdırmağa çalışırdılar. Və bu mənada onlar bir çox təxribatlar həyata keçirirdilər. İstər Bakıda, istər Sumqayıtda, istərsə də Qarabağda müxtəlif oyunlar qururdular və əlbəttə ki, bütün proseslərin mahiyyəti olaraq Dağlıq Qarabağı işğal etmək idi. Və əlbəttə ki, bu məqamda Azərbaycanda Milli Azadlıq Hərəkatı başlamışdı. Bütün vətənini, dövlətini sevən sadə insanlar meydanlara axışmışdılar. Dağlıq Qarabağda baş verən proseslərə öz münasibətlərini bildirirdilər. Bu proseslərdə Azərbaycan Xalq Cəbhəsi aktiv iştirak edirdi və Əli Kərimli də Bakı Dövlət Universitetində yaradılmış həmin Azərbaycan Xalq Cəbhəsinin təşkilat komitəsinin üzvlərindən biri idi. Həmin dövrdə, təbii ki, söhbət 1989-90-cı illərdən gedir. Bu müddət ərzində Azərbaycanın Dağlıq Qarabağ bölgəsinin sərhədyanı rayonlarında müxtəlif könüllərdən ibarət özünü müdafiə qoşunları formalaşdırılmışdı və onlar sərhədlərin müdafiəsi ilə məşğul idilər. Və əlbəttə ki, Bakı Dövlət Universitetindən də həmin dövrdə Ayaz Mütəllibovun yaxın adamı kimi tanınan Bakı Dövlət Universitetinin rektoru Mirqafar Qasımov xüsusi qruplar formalaşdırırdı ki, onlar müxtəlif vaxtlarda gedib həmin özünü müdafiə qoşunlarına dəstək olsunlar, onların proseslərinə bir növ mənəvi dəstək versinlər.
Və əlbəttə ki, Əli Kərimli də həmin dövrdə Laçın rayonuna getmiş həmin qrupların üzvlərindən biri olub. Və cəmi 3 gün Laçın rayonunda olub. Və sizə təqdim etdiyim şəkildən də görürsünüz ki, Əli Kərimli həmin əraziyə, yəni Laçın rayonuna heç də əlində silah əskər kimi deyil, Bakı Dövlət Universitetinin təşkilat komitəsinin üzvü bir tələbə olaraq dəstək olmaq üçün gedib. Və özünüz də görürsünüz ki, əynində qara palto var və ortada durub onlarla şəkil çəkdirib. Onun sosial şəbəkələrdə əlində silah, əynində hərbi forma ilə şəkil paylaşması və güya Dağlıq Qarabağda döyüşməsi kimi bir mif formalaşdırma cəhdləri kökündən yanlışdır. Çünki bu adam Laçın rayonunda cəmi 3 gün olub. Ümumiyyətlə, ümumi götürdükdə isə o Dağlıq Qarabağ bölgəsində bir həftədən artıq olmayıb. Ona görə də heç bir halda iddia edə bilməz ki, o Qarabağ uğrunda döyüşüb. Əli Kərimli məhz həmin şəkili növbə dəyişərkən yatmış əskərlərin birinin silahını götürməklə, formasını geyinməklə, qənimət zahidlə birgə çəkdirdiyi bir şəkildir ki, bu gündə qənimət zahidi özünə şahid tutaraq ispat etməyə çalışır ki, güya o Dağlıq Qarabağda müharibədə iştirak edib. Bu faktlar bir daha onu göstərir ki, Əli Kərimli heç bir halda aktiv döyüşlərdə iştirak etməyib. Bir halda nəzərə alsaq ki, Dağlıq Qarabağda aktiv müharibə 1991-ci ilin sonu 92-ci ilin əvvəllərindən başlamışdı və həmin müddətdə Əli Kərimli Bakıda kreslo uğrunda mübarizə aparırdı. O, ümumiyyətlə, müharibə gedən dövrdə 1992-93-94-cü illərdə Dağlıq Qarabağın yolunu tanımayıb və o, bir fərari olaraq, dezertir olaraq hər zaman döyüş bölgəsindən qaçmış birisi olub. Amma təəssüfləndirici məqam ondan ibarətdir ki, müharibə başlayan gündən Dağlıq Qarabağda öz əzalarını itirən, bədəninin bir parçasını itirən, özünün cavanlığını, özünün enerjisini, özünün xəyallarını Dağlıq Qarabağda itirmiş şəxslər bugün Əli Kərimin bu iddialarına susurlar. Və mən çağırış edirəm bizim qazilərimizə ki, susmasınlar. Bugün müxtəlif yalanlarla özü haqqında Dağlıq Qarabağda döyüşmüş qazi obrazını yaratmağa çalışan Əli Kərimlini ifşa etsinlər ki, bu insan gənclərimizin beynini zəhərləməsin, özü haqqında mif formalaşdırmasın. Sağ olun dostlar, hələlik.